necə yazdan danışım ki vəziyyət şaxtalı qışlı. Necə mən bayram edim ki bir ananın gözü yaşlı. Bir şəhid vermiş ananın ürəyin heç nə unutmaz. Onları heç kim unutmaz. Sigaret bir-birinin ardına qəndən calanarmış. Atanın qəlbi yanan ateşə barmaq dayanarmış. Bu yanan qəlbinə bir söz nə də bir cümlə soyutmaz. Onları heç kim unutmaz. Onları heç kim unutmaz. Dərdi yazan sanmaq mı olar? Otsuz bu qədər yanmaq mı olar? Siz can verdiniz, bizlər yaşayar. Heç haqqınızı danmaq mı olar? Bu dərdi yazan sanmaq mı olar? Otsuz bu qədər yanmaq mı olar? Siz can verdiniz, bizlər yaşayar. Heç haqqınızı danmaq mı olar? Siz can verdiniz, bizlər yaşayar. Heç haqqınızı danmaq mı olar? Necə yardan danışım ki birinin gəlmədi yarı. Bu böyük dərdinə dərd ortağıdır indi məzarı. Ona dünyanı da versən yerin əlbəttə ki tutmaz. Onları heç kim unutmaz. Nə qədər pəncərədən boylanır əsrətlə uşaqlar. Biz bu günləri mədəniyyət işçiləri olaraq şəhid Sabirli Əjdər Xanlar oğlunun ailəsindəyik. İstərdik ki, şəhidimiz haqqında danışmaq üçün sözü şəhidin anası Gülnar xanıma verək. Mən oğlum Əjdər haqqında çox söz danışaram. Onun o qədər gözəl xüsusiyyətləri, insani xüsusiyyətləri, oğul kimi oğulluğundan, elə hərbiçi kimi hərbiçiliyindən o qədər danışaram ki, gözəl sözlər. Əjdər özü bilərəkdən, istəyərək bu yola getdi. Əskərlikdən, xidmətdən gələndən sonra getdi müddətdən artıq hərbi xidmətə. Tankda atıcı vəzifəsində işləyirdi. Müharibə başlayanda da özü bilə-bilə, istəyərək, könüllü surətdə getdi. Qəhrəmancasına da şəhid oldu. Yoldaşları onun haqqında bu qədər gözəl sözlər danışırdı, komandirləri. Hə, onlar deyirdi ki, Əjdər elə bil ki, bütün yoldaşlarına motivasiya verirdi. Çox ürəkli deyirdi ki, bizim elə bir müharibə başlamamışdan qabaq yoldaşları ilə əhd peyman bağlayıblar ki, biz arxaya dönməyəcəyik, biz də ancaq irəli, çünki itirəcəyimiz bir şey yoxdur. Ölsək şəhid olacağıq, qalsaq da, qayıtsaq da inşallah qazi olarıq. Bilərəkdən düşüncəli sürətdə özü istəyib, könüllü sürətdə gedibdi, qəhrəmancasına da şəhid oldu. Allah bütün şəhidlərə rəhmət eləsin, onlar ölmüşdü. Hə, Əjdər qəhrəmandı, mənim balam qəhrəmandı. Allah rəhmət eləsin, şəhidlər ölmür. Allah səbir eləsin. İstərdik ki, atası xanlar deyədə, oğlan qandı. Atası danışa bilmir, qəhər onu boğur, atası danışa bilmir. Sözü verək, müəlliməsi. Müşabə müəllimə istərdik ki, Əjdər haqqında bir neçə kəlmə ifadə etmiş. Əjdər bizim ən ağıllı, savadlı, dünya görüşlü şagirdimiz olur. Biz düz Əjdər və sən yolunda hərəkət olur. Bütün gənclər bu yolu istəyir keçər. Azadlıq toxumunun səhvdi olar, öz adları ilə başımızı ucuna elədi. Valideyn üçün düz ağırdır bu, çox ağırdır. Bu yükü daşmaq ağırdır. Amma bilir ki, vətən yolunda uşağı hərəkət olur. Əjdər kimilər bugün vətən yolunda şəhid olmasaydı biz azad yaşaya bilməzdik, öz yerimizdə otura bilməzdik. Müharibə başlayanda hamı pərəmbərə düşmüşdür, hərə bir tərəfə gedirdi.
oğlum, oğlum, o yollar, o yollar.